Hürmetli izleyiciler, Bağat Avtosoda kanalının abunəçiləri bir gün, Xuda xalasa 25-ci iyul 2024-cü sodamız növbətdəki Gentra avtomobili oldu. 2022-ci ildə işləyib çıxarılan Krasikəsir adını, hələ yəngi avtomobili, 12 min kilometr türkü, çıxol, polikləri zorla koyulan metan pakaleni, boş balon. Ama defekt avtomobilimizdir, Bağat'a verdik ağamıza, naxt pula 147 milyon son pul oldu. Ağa razı mısınız? Razı mən. Təbrik edirik. Yaxşı günlərinizə, toylarınıza buyursun. Sizlərəm işləyinizə, Ahmet, Bağat Avtosalon. Məsələ işlərinə amad dilərəm həm mənə. Rəhmət ağa. Qapqalan siləm, yaxşı günlərə toylara versin. Ey, maladəs, rəhmət. Rəhmət dilərəm. Buyursun, sizə ağa, yaxşı günlərinizə, toylarınıza. Dosta güzəl işləyiniz üçün. Rəhmət ağa. Yaxşı. Satqa maşınımız 2022-ci ildə işləyib çıxarılan Gentra. Mexanika qrup ki, style var, abiz, maytab, həm möcər, təyyar. Maşınımız salon qısmına, mini olayım, poli, çikollar, bar avtomobilimizini 147 milyon sonra Bağat'a verdik. Tabii az gına durar yeri buldu. Güzelsiniz mi ki? Gentra. Mekanike kırıkken. Satıldı Xuda xalasa. Bağat haftası orada da əziyyət başla. Bağat haftası orada da hər xil türdə avtomobillərimiz mövcud. Mərxanın kirayəli zor senalada xarit qazıra gəsəniz. Kütüqalamız gələ orasına. Rəhmət.